Sən səndir. Kəstimi deyəmişəm, mərhəbə, belə dur, belə qoyur mən səndir. O ömrəcək torpağında 97-ci ildə islahat gedib. İslahat gedilən müddətdə bizim pay torpaqların hər birindən kəsilib, bu mal örüşünə verilib, mal örüşünə. Bu da mal örüşü, laf köhnədən elə mal örüşüdür bura, indinin işi deyil. İndi də biz bu üçüncü gündə bu cəmaat, xalq, malını bir yana çarpmağa imkan yoxdur. Biz gedib rayon rəhbərinə. Kənd icra hakimiyyətinin nümayəndəsinə, bələdiyyə xəbər veririk, onlar da bizə təzyiq göstərir. Heç bir rayon rəhbərçiliyi bizə məhəl qoymur. Kimə deyirik, ta da özləri ilə yanına milis salıb, bizi təzyiq üzücünə buradan qovurlar. Nə məqsədə qovurlar, biz bilmirik. Bizə cavab verən yoxdur. Bu millətə rəhbərçilik eləyən Yevlaq rayonunda bir dənə rəhbər yoxdur. Elə belə rəhbər yoxdur, qardaş. Nə qədər, təzyiq nə qədər, insanın təzyiq. Biz bir şeyi yaxşı fikirəcək ki, bizim balalarımız gedib ermənin qabağında, ermənin qabağında torpağımızı qoruyur. Qoruyur. Bəs biz burada torpağımız, bizim bu torpağı kimdən qoruyuruq biz? Öz torpağımızı, öz heyvanımızın örüşünü biz görürük kimlərdən qoruyuruq. Heç kəsdən ala bilmirik. Məmurlar bizi qırır. Bunlar artıq nə olar, nə deyək? Bax, siz bizə yol göstərin. Biz də deyək, bizim çarəmiz yoxdur. Balalarımız da, uşaqlarımız da hamısı bura yığışır. Gündə gəlirik. Gündə gəlirik, bizə təzyiq göstərir. Gedib oradan buradan adam gətirir, bələdiyyə. Bələdiyyə gedir, oradan buradan uşaqları o gedir. Deyir ki, mən o torpağı böcətdirəcəm. Böcətdirəcəm. Amma onların heç birinin burada nə heyvanı gəlir, nə burada onların mal örüşü var. Nə zədir? Bunu biz nə qarar? Bax, bu kişiyə biz bata bilmirik. Balalarımız, bax, bir belə ahali yoxşur ki, onunla məsləhə deyir ki, ay qardaş, özündə 200 hektar yer var. Bələdiyyənin, ha, bələdiyyənin özündə 200 hektar var. 200 hektar yeri qoyub, özünə taxıl yerləri əkib, yoncəli yıvamsın. Onu aparır satmağa, o yoncanı satır. Yığın bıçaq gəlsəniz, pəyyə girsəniz, pəyənin hamlarısı yoncayla doludur. Bələdiyyə deyirik, heç biri bizim sözümüzü eşitmir. Mehriban Əliyevəyə yazmışım. Gelib buradan qoymurlar telqrama vurmağa. Yevlaq poçtundan qoymurlar telqrama vurmağa. Biz gelib onu bəldədən vurmuşum, bir keçəvdən vurmuşum. Bax, bunu kim? Kim götürər? Kim götürər? Bələdiyyə söz deyirsən, ağzına gələni, belə gözünə göçən bizə ağır, hayasız sözlər deyir. Bax, bu yaraşan işdir. Mənətər olur ki, sizəndən soruşun görək. Deyir ki, dəzələrə torpaq gəlir. O, 150 baş heyvanı saxlaya bilir, 800 qoyunu saxlaya bilir. Biz bir baş-başı, bir baş qoyunu saxlayıb, malımızı saxlayıb, ona örüş tapıb. Öz balalarımıza bir dəmcə süt verməyə bu imkan vermir. Getmişik idarəyə, onunla dava dövəndən sonra, bu da lav acılçı axşamdan gətirib, traktoru salıb bizim acımızı. Bunu əkdirir. Qabağına yıxırıq. Şofir deyir, ağa, məni niyə qana qursun, yazıqım. Çıxın qurab, yedik, yox, orada durur sən. Polis çıxar. Ondan danışır. Polisi gətirir, polis məmur deyir, gəlib bizi qolumuzdan götürür, tutulur. Hər zamanda yaşayır ki, polisdən danışar. Niyə? 50 sotdan bizə, 60 sotdan torpağın şeyə baxır, kateqoriyasına baxır, pay bölünür, torpaq bölünür. Deyir ki, gedin orada otarın. Biz orada taxıl eləmişik. Biz yetəcən taxılı malın oturacaqsa, bu taxılı nəyirdik? İş bunu nəyirdik? Gəlsin pambığın əksində bizə yöndik. İşimizə bilək gedək taxılı maldarığa çürəkdir taxılı şeydir. Bələdiyyəsində, bələdiyyə hamısında. Yox, bələdiyyə torpağın deyir olmaz, deyir o toxulmaz fonddur, bələdiyyə torpağı deyir toxulmaz fonddur, ona kəmərəm. Bələdiyyə torpağı bizim torpağımızda kəsib, ona əkə bilərsən, hə? Öz başınalıqdır. Poçtdan telegram vurulub, bizim telegramı qəbul eləmir. Niyə? Prezidentə ünvanlayırıq telegramı. Xarici ünvanlamırıq ki. Bunu qəbul eləmirlər. Haqqımızı gedir tələb eləyirik, buna baxmırlar. Tələb eləyirik, baxmırlar tələbə. Özbaşınalıqdır, təzyiq göstərilir bu millətə. Maldarlıqdır, sərbiz ləğv eləyən sonra niyə yiyəcəyik? Prezidentimiz deyir ki, kət təsərrüfatı inkişaf elətdir. Kət təsərrüfatı tək pamuqdan asılı deyil ki, kətçinin malını qarası olmayan sırada o nə kətçi oldu? Çıxa gedə şəhərdə yaşayır. Prezident oturum dəqiqə bir deşmanı. Gələcəyimizi görmürük. İqtisadi tərəfini danışaq. Mənim aləmin hektar 50 sot yeri var. 3 nəfəri torpağı var. Mən o torpaqdan taxıl əkeyim.
arpa əkib, ot əkib, yoxsa heyvanım ot əkib. Qoyun binəsinin nə qədər bələdiyyə torpağı var, bu cəmaat onu bilmir. Deyir, satılıbdır. Deyir, kimə satılıb, nətər satılıb imzası ilə, cəmaatın razılığı ilə satılıb, kim satıb demirlər. Qarabağ əllidir, canım bu torpaqlarda. Cəmaat bilməlidir bu torpaq nətər satılıb. Bələdiyyə torpağında niyə kimdir? Sənət göstərmirlər, gizlədirlər sənətləri. Cəmaatın örüşü. Bax, şəhid ailəsidir. Şəhid ailəsi, bax, bu torpaqları inçənin altında 350 hektar atan bələdiyyə torpağı var. Kimlərdəsə məmurlarda dururlar. Özləri üçün firma yaradıb, mal saxlayır, qara saxlayır, balıq gölü yaradıb. Ora toxunulmaz kimi görür ki, bunların dədələrinin malıdır ya kiminsə. Təzik göstərilir. Təzik göstərilər. Şikayət edəndə təzik göstərilir. Bu kimin adına telegram vurulub? Mənim adıma telegram vurulub. Vurmuşam, mən vurmuşam özüm. Mingəçöyədən. Burdan qəbul eləmədi. Qoyun minəsi, ateysi, poçtu. Qəbul eləmədi. Yevlağa zəng elədi, Yevlağdan icazə verilmədi. Hə, Yevlağdan icazə verilmədi. Borc etdi, Mingəçöyədən vurdu. Telegramın da cavabı zaddan gələndən sonra məni apardılar icra batısının yanına. Mənə təzyiqlər göstərdi. Bəliyə bunu götürür. Nə təzyiq göstərdi? Təzyiq göstərdi ki, biz oranı əkəcəyik. O torpaqlar bələdiyyənin torpağıdır. Orada biz oranı əkəcəyik. Sən də hələ içəri saldıracaq. Həmən örüş səhəsini o vaxtı da paylaşdırmaq istəyirdilər. Getdilər, hamısı koluşqalamışdılar. Qaşqınlar, kimlər, kimlər. Biz xəbər tutduq, duyuq düşdük. Sonra yazdıq, biri sürətini yazdım, başçıya yazdıq, birini yazdıq Respublika Prokuraturasına, birini yazdıq Heydər İlham Əliyev yoldaşa, Kənd Təsərrüfat Naziri Nişad Ağayev yoldaşa, yazdıq. Nəsə töküldürək, gəldirək orada, bizi də çəkdirər, apardılar ki, bəs həqiqətən dedilər ki, görüş sahəsi ki, kənd əhalisinin ümumi istifadəsi üçün ayrılan torpaq, kənd əhalisinin ümumi istifadəsində olan torpaqdır. İndi qanunda həqiqətən elədi ki, örüş yeri toxunulmazdır. Kənd əhalisinin ümumi istifadəsində olmalıdır. Hocam, müddətsiz verilir. Müddətsiz. Bu torpaq kiməsə icarəyə verilə bilməz. Onun maddəsi var. Hamısını yazdılar o vaxt, gəldilər, getdilər. Nə kiməsə icarəyə verilə bilməz, nə kota salına bilməz. Sonra biraz yerəymişdir. Sonra gördük ki, həqiqətən onlar da söz verir ki, biz həmin sahəni kim vəziyyətinə qaytarıb, kənd əhalisinin istifadəsinə verəcəyik. Yəni, əgər belə olan halda biz lazımdır ki, bütün 700 yaxın təsərrüfatı olan kənddir də bu. Onda gərək kənd hamısı mal heyvan satsır, özümüz də hal-hazırda prezidentimiz işsizliyin qarşısını alır. Amma belə olan yerdə işsizlik yaranacaq. Ben özüm 8 baş külfətə baxıram. Yani heyvanla dolanırıq. Ya bunu ayrı görə mümkün deyil. Haradan gedə işləyir? Kimə işləyir? Ali təhsil oğlum oturub yanımda işləmir. Heyvan saxlayıb işləyir. Xahiş eləyib bu quruma baxan adamlardan xahiş eləyib.